Uşaqlar, lövhədə sözlər verilib, hər birinin sözləri görürsünüz. Mən hansı sözü desəm, siz əlinizlə həmin sözü göstərəcəksiniz. Başa düşdünüz müəlliməni? Bəli. Aferin. Ramazan, səadət sözünü tap. Aferin sənə. Səadət sözü neçə hecalıdır? Bölə hecalara. Sə. A. Dət. Bax sözə, səadət sözünə. Səadət sözü hansı hərflə başlayır? S hərfi Saiddir yoxsa Samiddir? Samit. Samiddirsə hansı rənc ilə işarə olunur? Göy. Göy rəngli. Afərin sənə. Sevgi, iynə sözünü tap. İynə sözünü tap. Bəli, bəli. Qoy. Afərin sənə. İynə sözü neçə hecalıdır? Hecalara böl. Hecalara bölək. Aferin sənə. İynə sözü hansı hərflə başlayır? İ hərfi. İ hərfi Saiddir yoxsa Samiddir? Samiddir Ramazan. Saiddir. Saiddirsə hansı rənc ilə işarə olunur? Qırmızı. Qırmızı. Aferin sizə. Ramazan, saat sözünü tap. Aferin sənə. Saat sözü neçə hecalıdır? İki. İki hecalı. Saat sözü... Bəli. Saat sözü hansı hərflə bitir? Lövhəyə bax, T hərfi ilə. Bəli, T hərfi Saiddir yoxsa Samiddir? Samiddir. Aferin sənə. Sevgi, maşın sözünü tap. Aferin. Maşın sözü neçə hecalıdır? Maşın sözü neçə hecalıdır? Hecalara böl. Neçə hecalıdır? İki heca. Maşın sözü hansı heca ilə başlayır? Hansı heca ilə? Hansı heca? M hərfi ilə başlayır. Bəs hansı heca? Ma. Ma hecası ilə başlayır. Daha diqqətli olaq.